Azərbaycanda kreditə olunmuş xarici ölkələrin hərbi ataşələri Gəncədə olublar. Hərbi ataşələr Gəncədə Ermənistan silahlı qüvvələrinin raket hücumları nəticəsində şəhid olan mülki əhalinin xatirəsinə qoyulmuş memorial kompleksi ziyaret ediblər. Gəncənin raket ateşi tutulması nəticəsində dağılan ərazilər ziyaret edildikdən sonra günahsız mülki insanlarla karşı hayata geçirilmiş hərbi cinayetlerin neticeleriyle tanış olublar. 44 günlük vətən müharibəsi zamanı balistik raketle hedef alınan yaşayış masivinde helak olan dinç sakinlerin hatırasına eytiram əlamet olarak dağılmış evlerin etrafına gül düzülüb. Qonaqlara Gəncə şəhərində törədilən terror hadiseleriyle bağlı məlumat verilib. Qeyd edilib ki, 2020-ci il 11 oktyabr tarixində Ermənistan ərazisindən SCAD-B taktiki əməliyyat raket komplekslərindən atılan taktiki balistik raket Qələbə Parkının ətrafında yerləşən yaşayış binasının üzərinə düşüb. Çox sayda evlər dağılıb, 5-i qadın olmaqla 11 nəfər həlak olub, 6-sı uşaq, 16-sı qadın olmaqla 40 nəfər yaralanıb.